Bu arada Rusiya prezidenti Vladimir Putin'in Şimali Koreya səfərinə qərbin münasibəti gecikməyib. Belə ki, NATO-nun baş katibi Jens Stoltenberg səfəri şərh edib. Bildirib ki, Şimali Koreya səfər Kremlin digər avtoritar güclərdə nə qədər asılı olduğunu göstərir. Həmçinin o, Ukraynaya yardım məsələsinə də toxunub. Şimali Koreya Rusiyaya 1 milyondan çox mərmi çatdırıb. Beləliklə, Şimali Koreya Rusiyaya Ukraynaya qarşı müharibə aparmağa kömək edir. Bunun müqabilində Rusiya raket və nüvə proqramları üçün texnologiya təqdim edir. Bu, həm Rusiyanın indi digər avtoritar güclərdə nə qədər asılı olduğunu, həm də onun BMT Təhlükəsizlik Şurasının Şimali Koreyanın raket və nüvə proqramçılarına dəstək verməmək barədə razılaşmalarını necə pozduğunu göstərir. NATO müttəfiqləri isə Ukraynaya görünməmiş dəstək verir. Amma bu qış dəstəyimizdə ciddi gecikmələr və boşluqlar oldu və gələcəkdə bunların qarşısını almaq üçün əlimizdən gələni etməliyik. Çünki Ukraynaya dəstəyimiz nə qədər güclü olsa, müharibə bir o qədər tez bitər.